Atamız Rəsulzadənin belə bir sözü var. Bir kərə yüksələn bayraq bir daha enməz. O bayraqlar yüksəkliklərdə dalğalansın deyə neçə gidlərimizin qanları tökülüb, canları bu vətən, bu bayraq uğrunda qurban gedib. Lakin Bərdənin icra başçısı Vidadi İsayevlər kimisinin gözündə bütün bunların zərrə qədər də olsa dəyəri yoxdur. Belə ki, o, Bərdənin Soğanverdilər kəndində dalğalanan Azərbaycan və Türkiyə bayraqlarını indirdirib. Səbəbi isə bəlli deyil. Rayon Soğanverdilər kəndidir. Bunu əhali kənd cəmatı düzəldib. Azərbaycan bayrağı Türk bayrağıdır. İcra hakimiyyətinin göstərişindən sonra bu bayraq Sovet sədrinin əli ilə yenidilibdir. Bu Azərbaycan Türk bayrağı yaraşdırılmırlar. Səbəbi hələ ki məlum deyil. Əhali də qorxub çəkinir danışmağa. Çəkə-çəkə özümüz danışırıq. Bizim tez qaldı, qaldı. Qaldır ha bayrağı, bayrağı indirməzlər. Siz yaxşı edirsiniz. Mən o bayrağı qaldırmaqdan ötəri 3 gün əziyyət çəkirəm. Yendirmək mənlik deyil. Bir də qaldıralım, sən də qaldırın. Sizin qaldırdığınız ancaq ot dayası ola bilər. Malımızın sayını artırıb ot dayası qaldıra bilərsiniz. Dövlətin müftə pulu ilə anlarsınız, malınızı sayını artıra bilərsiniz. Sizdən bayraq qaldıran olmaz. Hörmətli Vidadi İsayev, nəzərə alsaq ki, o bayraqları mavi səmaya siz qaldırmamısınız, sizin də onu endirməyə haqqınız yoxdur. Ölkədə matəm elan olunmadığı təqdirdə o şanlı bayrağı endirməyə heç kəsin haqqı yoxdur.